Salam əzizlər, xoş gördük sizləri. Bugün nədən danışacağıq? Yəni su üstü dronlardan danışacağıq ki, bu etkilidir, daha zərbə vurucudur. Gəmilərə, su üstündə üzən hərbi gəmilərə, hər şeyə, nəyə dəyilsə taranla dağıdır, yəni məhv etməsə də yararsız vəziyyətə gətirir. Yəni bunun türk istehsalları çoxdur, maşallah. Bu barədə də ayrı bir veriliş, bir video çəkəcəm. Türkün su üstü dronlardan su altına dalıb da su üstünə çıxanları var yeni-yeni. Türk bu işdə artıq gelişmişdir. Yəni bunun biri də Salvo'du, Mir su altı dronlardı, su üstü dronlarıdır, Albatros S'di, Ulaq'dı, Ulaq Kama'dı. Yəni saydıqca bitməz bu barədə. Ulaq Kama dronlarından daha geniş danışacağım bu haqda. Ama bugün o deyil. Bugün Magura V5 dronundan danışacağım. Yəni Ukrayna istehsalıdır. Spets Techno Export şirkəti tərəfindən düzəldilib. Bildiyiniz kimi Kırım körpüsünü və digər Rusiyanın hərbi gəmilərini yararsız vəziyyətə gətirən bu Magura V5'dir. Yəni bunun 833 kilometr uzağa qədər gedə bilir radiusda. 320 kilogram faydalı yük daşıyır. Yəni faydalı dediyimiz hər növdə bunun atıcı raket tərəfi ola bilər, pulama tərəfi ola bilər və ya trafil ola bilər. Taran gedib kamikadze rolunu oynaya bilər. Və 77 kilometr saatda gedir. Ki bunun da türkünkü də var. Yəni türk də yuxarı aşağı demək olar ki türk kamikadzələrdə eyni sürətdə gedir. Misal üçün birini ulaq desək 400 kilometr mənzillidir. Yük daşıma 2000 kilogramdır. 65 kilometr sürətdə gedir. Yəni yuxarı aşağı bunlar bir gedir. Amma sayla Türkiyədə çoxdur. Belə gündəmdə olan Magura V5 kamikadze dronu, süzsüz kamikadze dronunu Ukrayna düzəltdi və görsənir ki effektlidir. Optik yəni müşahidəsi var və gecəli gündüzlü gecə görücü qurğusu var. Lazer optiklidir. Hardasa 3 metrə yaxın da uzunluğu var. Belə yəni effektlidir. Ukrayna bu haqda bu barədə daha da yeni versiyalarını çıxartmaq istəyir üzərə. Kanalımızda qalan yeni-yeni xəbərlərlə məlumatlı olun. Sağ olun, sağlıqla qalın.